Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Prezident İlham Əliyev Azərbaycan İnvestisiya Holdinginin idarə etməsinə veriləcək dövlət şirkətlərinin və müəssisələrinin, eləcə də dövlət payı olan təsərrüfat cəmiyyətlərinin siyahısında dəyişiklik edilməsi haqda 5 noyabr 2020-ci il tarixli fərmanına dəyişiklik edib. Prezident bununla bağlı fərman imzalayıb. Fərmana əsasən Azərkosmos Açıq Səhmdar Cəmiyyəti, eləcə də Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə məxsus Aztelekom və Bakı Telefon Rabitəsi MMC-lər Holding idarə etməsindən çıxarılıb. Prezident İlham Əliyev Azərbaycanın işğaldan azad edilmiş ərazilərində kənd təsərrüfatı təyinatlı torpaqların idarə edilməsi ilə bağlı bəzi məsələlər haqda fərman imzalayıb. Fərmanda deyilir: müəyyən edilsin ki, Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində kənd təsərrüfatı təyinatlı torpaqların idarə edilməsi sahəsində aşağıdakı səlahiyyətlərin həyata keçirilməsi müvəqqəti olaraq Azərbaycan Respublikasının Kənd Təsərrüfatı Nazirliyinə həvalə edilir. Kənd təsərrüfatı məhsullarının istehsalı və emalı üçün kənd təsərrüfatı təyinatlı torpaqların icarəyə verilməsi, icarəyə verilən torpaqlardan təyinatı üzrə istifadəyə nəzarətin həyata keçirilməsi, torpaqların kənd təsərrüfatı təyinatlı torpaq kateqoriyasına aid edilməsi, icarəyə verilməsi nəzərdə tutulan torpaqlarda həmin kateqoriya daxilində kənd təsərrüfatı yerlərinin dəyişdirilməsi ilə bağlı Azərbaycan Respublikasının Nazirlər Kabineti qarşısında məsələ qaldırması. Azərbaycan Respublikasının Nazirlər Kabineti Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində torpaqların kənd təsərrüfatı təyinatlı torpaq kateqoriyasına aid edilməsi, habelə həmin kateqoriya daxilində torpaqlarda kənd təsərrüfatı yerlərinin dəyişdirilməsinin sadələşdirilmiş qaydasını 2 ay müddətində Azərbaycan Respublikasının prezidenti ilə razılaşdırmaqla təsdiq etsin. Bu fərmandan irəli gələn məsələləri həll etsin. Aprelin 26-sında Prezident İlham Əliyev, xanımı Mehriban Əliyeva və qızları Leyla Əliyeva Cəbrayıl rayonunda Dövlət Sərhəd Xidmətinin hərbi hissəsinin açılışında iştirak ediblər. Dövlət Sərhəd Xidmətinin rəisi general-polkovnik İlçin Quliyev Prezident İlham Əliyevə raport verib. Bundan başqa Prezident Zəngilanda beynəlxalq hava limanının təməlini qoyub. Yeni inşa ediləcək hava limanının uçuş emmə zolağı 3 kilometrə bərabər olacaq. Hava limanı bütün növ təyyarələri, o cümlədən ağır yük təyyarələrini qəbul etməyə qadir olacaq. Prezident İlham Əliyev Şəmkirin icra başçısını vəzifəsindən azad edib, bununla bağlı sərəncam imzalayıb. Xatırladaq ki, dünən Şəmkir rayon icra hakimiyyətində hüquq mühafizə orqanları tərəfindən əməliyyat keçirilib. Əməliyyat nəticəsində Şəmkir rayon icra hakimiyyətinin başçısı Alim Paşa Məmmədov, hazırki təhsil şöbəsinin müdiri Qüdrət Əliyev, baş memar İlqar Güliyev, şəhər icra nümayəndəsi Pərviz İbrahimov və Mənzil Kommunal İstismar İdarəsinin rəisi Teymur Hacıyev saxlanılıb. Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidməti Avropa Şurasının İnsan Hüquqları üzrə komissarı Dünya Miyatoviçin Azərbaycan Prezidentinin ünvanladığı məktuba cavab verib. Cavabda deyilir: Avropa Şurasının İnsan Hüquqları üzrə komissarının son aylarda Ermənistanla Azərbaycan arasındakı münaqişə ətrafında baş verən insan haqları ilə əlaqəli son inkişafları izləməyə göstərdiyi marağı nəzərə alaraq vurğulamaq istərdik ki, münaqişə 30 ilə yaxın davam edib. Nəhəng humanitar əziyyətlərə səbəb olub və 100 minlərlə azərbaycanlının insan haqlarının kütləvi pozuntuları ilə müşahidə olunub. Lakin bütün bu istirablar və hüquq pozuntuları komissarın mandatına aid olmaması bəhanəsi ilə həm hazırki komissarın, həm də onun sələflərinin nəzərindən kənarda qalıb. Azərbaycan torpaqlarının azad edilməsi nəticəsində Ermənistanın qanunsuz işğal illərində bu ərazilərdə törətdiyi böyük miqyaslı dağıntılar üzə çıxıb. Düşünülmüş siyasətin bir hissəsi kimi yüzlərlə tarixi abidə, onlarla muzey, məscid və mədəni irs nümunələri dağıdılmışdır. Talan edilmiş və vandalizmə məruz qalmışdır. İşğal olunmuş ərazilərdəki qədim məscidlərin təhqir olunaraq donuz dövləsinə çevrildiyi, müqəddəs məkanlara münasibətdə rüsvayçı davranışı əks etdirən görüntülər və videolar təəssüf ki, yoxdur. Bundan əlavə, 44 günlük müharibə müddətində beynəlxalq humanitar hüququ açıq şəkildə pozmaqla Ermənistan bir sıra dəhşətli müharibə cinayətləri törədib. Cəbhə bölgəsindən uzaqda yerləşən və sıx məskunlaşmış Gəncə və Bərdə şəhərlərində
yaşayış məntəqələrinin, eləcə də Azərbaycanın digər şəhərlərinin ballistik raketlərlə atəşə tutulması 100-dən çox günahsız mülki şəxsin öldürülməsi ilə nəticələndi. Yenə də bütün bu dəhşətli faktlara Avropa Şurasının İnsan Hüquqları Komissarı tərəfindən təəssüf ki, məhəl qoyulmadı. Heç kimsə mülki əhalinin həyatına və hüquqlarına birbaşa təsir edən bu kimi məsələlərin komissarın mandatına aid olmadığını iddia edə bilməz. Qeyd olunanların fonunda komissar görünür ki, sözü gedən mandat tərəfindən qoyulan məhdudiyyətləri unudaraq siyasi motivli məsələlərə maraq göstərməyə başlayıb. Əslində, bu, Avropa Şurasının müxtəlif qurumları tərəfindən Azərbaycanın tez-tez məruz qaldığı ikili standart və seleksiv yanaşmanın başqa bir təzahürüdür. Ermənistan-Azərbaycan arasındakı qarşıdurmanı millətlər arası düşmənçilik və ya Dağlıq Qarabağda və ətrafda yaşayan etnik icmalar arasındakı şiddətli münasibətlər kimi təsvir etmək cəhdi çox böyük yanlışlıqdır. Qeyd etmək istərdik ki, münaqişə Azərbaycana qarşı əsassız ərazi iddiaları əsasında soyqırımı, etnik təmizləmə, insanlığa qarşı digər cinayətlər və ən ağır müharibə cinayətlərdə daxil olmaqla dəhşətli cinayətlərlə müşahidə olunub. Bundan əlavə, komissara xatırlatmaq istərdik ki, məktubda bəhs edildiyi Dağlıq Qarabağda və ətraf rayonlarda yaşayan etnik icmalar anlayışı mövcud deyil. Çünki Ermənistanın bədnam etnik təmizləmə siyasəti nəticəsində bu ərazilərdə ermənilərdən başqa heç bir etnik icma mövcud olmayıb. Avropa Şurası Parlament Assambleyası hələ 2005-ci ildə qəbul etdiyi 14-16 sayılı qətnaməsində əhalinin kütləvi şəkildə qovulması və dəhşətli etnik təmizləmə konsepsiyasına bənzər monoetik ərazilərin yaradılması ilə bağlı narahatlığını dilə gətirmişdi. Azərbaycan komissarı mandatın tələb etdiyi kimi qərəzsiz olmağa və Avropa Şurasının nüfuzuna xələl gətirəcək hərəkətlərdən və açıqlamalardan çəkinməyə çağırır deyə Azərbaycan Xarici İşlər Nazirliyinin cavab məktubunda bildirilir. Parlamentin bugün keçirilən plenar iclasında Mərkəzi Seçki Komissiyasının üzvlərinin və əvəzedici üzvlərinin seçilməsi məsələsi müzakirəyə çıxarılıb və MSK-nın yeni tərkibi formalaşdırılıb. Beləliklə, MSK-nın yeni tərkibi aşağıdakı üzvlərdən ibarətdir. Məzahir Pənahov, Rövzət Qasımov, Hüseyn Paşayev, Şahiddin Əliyev, Ramiz İbrahimov, İlham Məmmədov, Validə Kazımova, Nizami Nadirxanlı, Qabil Orucov, Fuad Cavadov, Nailə Əskərova, Arifə Muxtarova, Etibar Quliyev, Mikail Rəhimli, Almaz Qəhrəmanlı, Tofiq Həsənov, İlkin Şahbazov, Aydın Muradov, Sürəttin Hümbətov, Niyamətdin Orduxan. Tovuz rayonu Dondar Quçu kənd sakini azyaşlı Nərmin Quliyevanın qəsdən öldürülməsində ittiham olunan Dondar Quçu kənd sakini 1973-cü il təvəllüdlü Süleymanov İlkin İbrahim oğlunun cinayət işi üzrə istintaq yekunlaşıb. Aprelin 26-sında cinayət işi adiyyət üzrə baxılması üçün Gəncə Ağır Cinayətlər Məhkəməsinə göndərilib. İlkin Süleymanov Cinayət Məcəlləsinin xüsusi amansızlıqla qəsdən adam öldürmə, təqsirkar şəxs üçün aşkar sürətdə köməksiz vəziyyətdə olan adamı qəsdən öldürmə, adam oğurluğu və başqa maddələrlə ittiham olunur. Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisinin müavini general-leytinant Andranika Makaryana qarşı cinayət işi açılıb. O, 2-ci Qarabağ müharibəsində 60 nəfərin itkisində ittiham olunur. Andranika Ermənistan İstintaq Komitəsinin Hərbi İstintaq İdarəsində dindirilərkən deyib ki, 60 nəfərin itirilməsi ilə nəticələnən əməliyyatla bağlı tapşırığı o öz istəyi ilə verməyib, əmri daha yüksək orqanlar verib. General-leytinantın törətdiyi əməl təsdiqini taparsa, onu 4 ildən 8 ilədək azınlıqdan məhrum etmə cəzası gözləyir. Hələlik Andranik barəsində yaşayış yerini tərk etməməklə bağlı tədbir seçilib. Məsələ ilə bağlı Azərbaycanın Dağlıq Qarabağ bölgəsindəki separatçı rejimin müdafiə naziri Cəlal Artunyan və Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisinin keçmiş rəisi Movses Akopyan da Hərbi İstintaq Komitəsinə çağırılaraq dindiriliblər.
İran kütləvi informasiya vasitələri Xarici İşlər Naziri Cavad Zərifin yayılmamış müsahibəsinin sensasyon sessiyasını yayıb. Həmin müsahibədə nazir İnqilab Keşikçiləri Korpusunun komandana ötən ilin yanvarında Bağdat aeroportu yaxınlığında ABŞ-ın raket zərbəsi ilə öldürülən general Qasım Süleymanidən şikayətlənib. Habelə Rusiyanın Qərb ilə İran arasında əldə edilmiş nüvə razılaşmasını pozmaq cəhdlərindən bəhs edib. Kanal 13 virtual orqa istinadən xəbər verir ki, müsahibəni hələ Mart ayında hökumətin iqtisadi blokuna yaxın olan jurnalist Səid Laylaz götürüb. Plana görə müsahibə iyunun 18-nə təyin edilmiş prezident seçkilərindən sonra yayılmalı idi. Nazirin 3 saatlik müsahibəsinin audio faylı İran International telekanalının redaksiyasına sızdırılıb. Cavad Zərif deyir ki, General Süleymani ilə 2015-ci ildə Moskva əlaqə yaradıb və onunla danışıqlara başlayıb. Danışıqların məqsədi həmin günlərdə İranın nüvə proqramına dair beynəlxalq sövdələşməni Süleymaninin əli ilə pozmaq idi. Zərif deyir ki, Moskva nüvə razılaşmasının imzalamasından 10 gün sonra onu sabotaj etmək üçün Süleymanini Moskvaya çağırıb. Bu səfər Moskvanın təşəbbüsü idi və İran Xarici İşlər Nazirliyi heç cür ona təsir edə bilmədi. Səfərin məqsədi nüvə sövdələşməsini pozmaq idi. Daha sonra Zərif əlavə edib ki, Rusiya İran Xarici İşlər Nazirliyinin diplomatik nailiyyətini məhv etmək istəyirdi. Nazir bu səbəbdən Rusiyalı həmkarı Sergey Lavrovla kobud və qeyri-diplomatik dildə danışmalı olub. Məhəmməd Cavad Zərif deyir ki, əslində Rusiya nüvə razılaşmasının qarşısını hələ danışıqlar mərhələsində almağa çalışırdı və imza mərasiminə bir həftə qalmış öz cəhdlərini artırdı. Nazir deyir ki, ruslar düşünmürdülər ki, sövdələşmə baş tuta bilər. İranla ABŞ başda olmaqla Qərb arasında münasibətlərin normallaşması Rusiyanın maraqlarında deyildi. Məhz buna görə də sövdələşmə onların maraqlarına cavab vermirdi. Məhəmməd Cavad deyir ki, Süleymani tez-tez diplomatik proseslərə müdaxilə edirdi və onun dediklərinə qulaq asmırdı. Müharibə həmişə diplomatiyaya üstün gəlirdi. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 10-12, gündüz 17-20, Bakıda gecə 10-12, gündüz 17-19 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunundan 761 mm civə sütununa dək enəcək. Nisbi rütubət gecə 70-80, gündüz 45-50% təşkil edəcək. Azərbaycan rayonlarında isə hava şəraiti əsasən yağmursuz keçəcək, lakin bəzi dağlıq ərazilərdə şimşək çaxacaq, arabir yağış yağacaq, dolu düşəcək. Gecə və səhər saatlarında duman olacaq, qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 11-16, gündüz 22-27, dağlarda gecə 5-10, gündüz 15-20 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə isə aprelin 28-də Abşeron yarımadasında meteoroloji amillərin zəif və mülayim tərəddüdü iqlim normasına yaxın temperatur rejimi gözlənilir. Bu da meteohəssas insanlar üçün əsasən əlverişlidir. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.